Herkese salam dostlar. Bu günləri Emre Mor'un kariyerine devam edirik. Bu serimi xoşlamısınız. Emre Mor artıq Crystal Plus'tadır. Belə Emre Mor gücləndi də. Məncə belə dostlar, baxın, çox qəşəng bir ilerləyir Emre Mor. 19 yaşı var. Nəysə dostlar, mən sezonun axırında videonu açıram və Emre Mor'un gelişimini və onu istəyən takımlara baxaq. Və dostlar, Emre Mor nə deyim, Türkiyə komandasında alındı, ilk 11-dir. Həmən maçı atlayaq, görək neçə qurtaracaq. Və dostlar, buradan belə baxa bilərsiniz. 2-0 qurtardı. Türkiyə 2-0 utdu. Hələ dostlar, ligin yarılarındaykən Emre Mor bu qədər gəlişdi. Məncə super gəlişir. Və dostlar, İspaniya ilə oynayırıq. Emre Mor ilk 11-dir. Baxaq neçə qurtaracaq. Və dostlar, 2-2 qurtardı. Məncə çox qəşəng maç oldu. Və dostlar, indi Norveçlə oynayır Türkiyə. Dostlar, Norveçlə Türkiyə 1-1 bərabərə qaldı. Dostlar, nətər deyim, Newcastle-la oynayır Emre Mor köhnə takımı ilə. Həmən baxa görə neçə qurtardı. 4-0 Newcastle United tutdu. Crystal Palace 2 puandı. Və dostlar, Türkiyə ilə bu takımın adını bilməm. Bu takım deyirəm. Bu ölkə oynayır və 2-0 utduq. Emre Mor bu çöküşə batmış takımdan yenə də takımı kürəyinə alıb daşıyır və bu belə gəlişir. Məncə çox qəşəng gəlişir dostlar, Emre Mor. Və Türkiyə ilə İspaniya təzədən oynayır. Həmən baxaq görək neçə qurtaracaq. Bu dəfə İspaniya acımadı, 4-1 qazandı. Türkiyə ilə Norveç yenə oynayır. Baxaq neçə qurtaracaq. Amma buranı atlamayacağım. Və 1-0 qurtardı. Məncə super. Eyüp Spor təzədən istəyir Emre Mor'u. Amma Emre Mor getməyəcək. Emre Mor'u 6 dənə klub istəyir. Eyüp Spor, Cremonese, Bologna, FC Lorient, Kaosnos, State Sportion 29. Heç birinə getməyəcəm dostlar, çünki qəşəng takımlar deyil. Emre Mor'un Newcastle, Aston Villa, Bologna, Eyüp Spor, FC Lorient, İstanbul istəyir. Məncə heç birinə getməyək. Dostlar, Emre Mor belə gəlişdi. Yəni takım, nə deyim sizə, belə getsə kimə batacaq? Çünki dostlar, 20 puan var və 20-ci sıradayıq. Ona görə də bu Arsenal maçını mən özüm oynayacağam. Və maç başlayır. Bəli, maç başlayır dostlar. Bu Arsenal'ın takımı. Arsenal 3. yerdədir. Crystal Palace isə 20-ci. Bu da bizim takım. Emre Mor. Emre Mor keçdi yolu. Buradadır. Əlini belə göyə qaldırıb, iki əlini də. Arxasını çöndü, 2 oldu. Bu Arsenal'ın takımı, bu da bizim takım. Emre Mor sağ kanat. Hakem inşallah tərəf tutmaz. Və bizi gözəl bir maç gözləyir. Maç başladı. Oy! Nə qəşəng ataka çıxdı. Emre Mor! Emre Mor! İlk dəqiqədən gol. Emre Mor! Emre Mor! Bu adam nə eləyir? Bu adam nə eləyir? İlk dəqiqədən gol. Baxın dostlar, orada adamı çox qəşəng girişdi, topu götürdü, sağ ayaqla vurdu, qapıçı tutdu. Amma top nətər gəldisə qapıçı gol yedi. Emre Mor çox qəşəng girişərək topu götürdü məncə. Aha. Qəşəng, qəşəng, qəşəng. O, top bizdə. Emre Mor. Emre Mor şutunu çəkir, amma alınmır. Qapıçı başladı. Emre Mor. Emre Mor neyse Emre Mor. Hara getdi? Qəşəng. Qəşəng aldı topu. At qabağımıza. Emre Mor. Emre Mor. Emre Mor. Emre Mor. Süper. Məncə çox qəşəng gəldi. Amma sol ayaqla vurmasaydı məncə daha yaxşı olardı. İndi orta gözləyirik. Emre Mor ortanı gözləyir və gol! Gol öz qapısına atır. Arsenallı oyunçu. Belə baxaq. Kəlləni bu sarı saç vurdu. Bu Arsenallı oyunçu da öz qapısına atdı. Çox qəşəng. 2-0. Crystal Palace ilk dəfə qalibiyyət mi alacaq yoxsa? Arsenala qarşı yenə mi qalibiyyət alacaq yoxsa? Qəşəng topu götürdü. Pasını atdı. Emre Mor. Emre Mor. Sürətini işlətdi. Emre Mor. Çox pis bir şut. Sürətini ala bilmədi Emre Mor. Emre Mor pasını atdı. Pas gözləyir. Qəşəng bir pas. Emre Mor yenə pas atdı. Emre Mor asist mi eləyəcəkdi, amma olmadı. Qəşəng bir orta. Alınmadı. Atın atın. Top Emre Mor'da. Emre Mor. Emre Mor. Qapıçının belə xəbəri olmadı. Ah be. Emre Mor'un boy balaca deyə kəllə hava toplarına qalxa bilmir. Emre Mor pas gözləyir. Emre Mor pas gözləyir. Emre Mor pas istəyir. Emre Mor'a qəşəng bir pas atılmadı. Çox vurdular topa. İlk yarının qurtarmağına son dəqiqələr. Top rəqibdə, rəqib son dəqiqələrdə ataka çıxır. Paslaşırlar. Və qəşəng. İlk yarı bitdi. Və ikinci yarı ilə başlayırıq. Emre Mor belə baxır kimə pas ata bilər. Atdı pasını Emre Mor. O qəşəng. Aydat. Qəşəng qəşəng. Emre Mor'da top. Emre Mor şutunu çəkir. Trivella amma qapısının qucağında qalır. Qəşəng Emre Mor. Emre Mor pas istəyir. Allah, nə elədilər? Emre Mor'un köpeğe değdi top. Sırrı sayın dostlar ama Emre Mor, Emre Mor. Emre Mor. İkinci golünü atır. Hat-trick mi gəlir yoxsa? Emre Mor. Emre Mor, Emre Mor, Emre Mor. Onu saxlamaq olmur. Dostlar, Emre Mor 20 yaşına belə girib, indi gördüm. Valla gəlişir. Prime deyəsən, dostlar, bu dönəm 22 ya da 23 yaşlarında başlaya bilər Emre Mor. Emre Mor pas istədi. Pas gəldi Emre Mor. Emre Mor! Hat-trick eləyəcəykən çox pis bir şut. Və Emre Mor oyundan çıxardı. Emre Mor təbrik eləyir dostlar. 2 gol. Və dostlar, maç 3-0 qurtarır. Və dostlar, Emre Mor 20 yaşında və bu qədər gəlişdi. Yəni 20 yaşında məncə çox gəlişdi. Defansı belə 45 olub dostlar. Süper gedir Emre Mor. Və dostlar, Emre Mor yenə ən yaxşı ilk 11 olaraq seçildi. Belçika ilə Türkiyə oynayacaq. Baxa görək neçənci qurtaracaq. 0-0. İtaliya ilə Türkiyə oynayır. 2-0 İtaliya utdu. Bu ölkəni bilmirəm. Baxa neçənci qurtaracaq. Burada iki takım Emre Mor istəyir Eyüp Spor'dan Newcastle, amma Emre Mor heç birinə getmir. Altı kulüp Emre Mor'u istəyir. Yəni heç birinə getmir. Qəşəng takım gəlmir Emre Mor'u istəyəcək. Məncə Emre Mor Başakşehir'e gələ bilər ya da Olympiakoya. Məncə Olympiakoya getsin. Emre Mor'u Olympiakoya transfer edirik. Qəşəng takımlar gəlmir deyə dostlar, mən də bu takımları belə transfer edirəm. Emre Mor 20 yaşında bu qədər gəlişdi. Və Emre Mor artıq Olympiakos Lyon'dadır. Təbrik edək dostlar. 17 nömrə geyinir. Emre Mor, Emre Mor, Emre Mor. Dostlar, Emre Mor'a aksesuarlardan şey tak. Hayda bir dakika. Hə, qəşəng. Və dostlar, Emre Mor'un artıq təzə kramponlara keçmə vaxtı. Emre Mor'a bu krampon süper yaraşdı. Və artıq dostlar, Emre Mor Olympiakos'dadır. Görüşərik, sağ olun. Belə videoların devamını istəyirsənsə bolcana like və abunə olun. Abunəmiz 20 olanda dostlar, qəşəng bir video gələcək.